ən uğurlu mahnınızı özünüz hansını hesab edirsiniz? Mən düşünürəm ki, ən uğurlu mahnı seçə bilmərəm mən. Çünki mənim 200-dən çox mahnım var. Maşallah. Və maşallah olsun ki, o mahnılar bugün də mən çox sevinirəm ki, hətta dünən bir dostumuz mənə küçə musiqiçilərinin mənim mahnımı ifa edən zaman çəkib göndərirlər, dəfələrlə olur. Bu məni çox sevindirir. Ondan görə ki, adətən küçə musiqisində xalq mahnıları ifa olunur, klassik mahnılar, yəni xalqın yadında qalan mahnılar ifa edilir və bunun da içində mənim mahnılarım oxunursa, mən çox deyərdim ki, xoşbəxt bir müəllifəm. Ki qaldı, mən çox mahnım var, onu mən deyə bilmərəm hansıdır. Yəni bir neçə mahnım var ki, mən çox böyük uğur gətirib, aid edə bilmərəm. Amma bir məqamı və bir faktı vurğulamaq istəyirəm. Azərbaycanda YouTube platformasında ilk 1 milyon baxış sayını aşan mahnının müəllifi Pərviz Mahmudov olub. Röya bəlkə də. O bəlkə də o uğurlu mahnılardan biridir, əsaslarından biridir. Və o mahnı mənə çox böyük uğur gətirib. Onu deyərdim. Yəni yanıma gələn adamlar bəlkə də nə gəliblər. Çoxsu. Bir çox mahnılar, hər müğənnidə biri var. Məsələn, Aygün xanımda Dənizin ortası var ki, o mahnı hər dəfə deyirlər. Bülent xanımda Bilirəm mahnısı var ki, mənə ən çox o mahnıya görə müraciət ediblər. Yəni onlara görə biri-birindən ayıra bilmirəm, belə deyim. Ayanın nə sözü var idi? Mənə maraqlıdır. Bəs elə bir şey olubdu ki, yəni məsələn, mən sizin ifanızda bilirsiniz, bəzi ifalar var ki, öz bəstələriniz bəlli bir müğənnilər ifa edib. Amma mən məsələn daha çox Pərviz bəyin ifasında onu qəbul etdim, çox sevdim. Bəli. Ümumiyyətlə olubmu ki, ifa ediblər, anlayıram, dost çevrəsində olur bu. Mən düşünmürəm ki, siz o müəlliflərdənsiniz ki, kommersiya xarakterindən düşünəsiz və o mahnı təqdim edəsiz o ifaçıya. Məsələn, ürəyiniz heç olmayıb, amma özünüz təzədən onu ifa etmək istəmisiniz, yoxsa yeni bir nəfəs olsun, başqa ifaçı mı ifa etsin? Hə, çox gözəl. Hissiyat duyumunuz var. Olub elə mahnılar olub və hələ o mahnılarda belə deyim ki, oxumaq fikrim olan mahnılar da var. İnşallah düşünürəm ki, o mahnıları səsləndirəcəm. Onu da deyim ki, mən Ayan xanıma öz diqqətinə görə təşəkkürümü bildirirəm. Mən bir mahnım var idi, bilirəm ki, o mahnını çox sevir o. Bəli. Hər dəfə paylaşırdı. Paylaşıram yenə də. Yəni o mahnı mənim üçün doğrudan da bir əsərdir də. Hansı? Ürəyimin qatili. Hə. Çox olub ki, məsələn, ifaçı, əlbəttə oxuyan ifaçılar da mən mahnılarımı demək olar ki, hamısı yaxşı ifaçılar oxuyub. Sadəcə mən özüm yazdığım üçün mahnı, bəlkə mən daha yaxşı hiss eləmişəm. Çünki mən çox olub, hətta belə xalq artisti belə olub, studiyada mənə zəng vurub ki, istəmirəm bu mahnını oxumaq. Çünki sən elə oxumusan ki, mahnı, mən o mahnıya sənin kimi ürək verə bilmirəm. Yəni olub belə şeylər. Çünki bəstəkar o pianoda ifa edəndə özü, o mahnı yaradanda o melizmlər var ki, onu tam ifaçıdan almayana qədər bəlkə də o mahnı sonra partladır. Yəni doğrudan da bu olub belə. Amma o orada nəsə bir niskil, uxtə qalır. Bunu eləyə bilərdi axı. Çünki məndə mahnını eşidənlər, demo versiyanı eşidənlər həmişə o söz deyirlər ki, bəli. Çünki mən həmişə mahnı yazanda deyirəm ki, mən mahnı heç vaxt yazmıram. Bu söz deyəndə mənə qəribə baxırlar. Mən deyirəm ki, mahnı mənə göylərdən gəlir. Doğrudan da belədir. Xırdalıqları ilə. Bəli. Yəni o mahnının sehri var da. Məsələn, indi mahnı yazırlar. Mahnı düzəldirlər. Yəni hitmaker deyirlər, məsələn, hit düzəldirlər. Amma mən düşünürəm ki, kök musiqilər, yadda qalan musiqilər hamısı göylərdən gələn musiqilərdir. Maraqlı cavab. Belədir. Amma Ayanın verdiyi suala bir əlavə fikir söyləmək istəyirəm. Pərviz Mahmudov və onun kimi işini sevən və peşəkar bəstəkarlar məncə mahnını verdim, qonorarımı aldım, get aranjman elətdir deyə düşüncə və iş prosesi ilə getmir. Məsələn, Aygün Səmədzadə də belədir. O aranjmanın da başının üstündə dayanır. Elçin İmanov da belədir. Yəni əslində professional yanaşma belə olmalı. Studiyaya qədər. Bəli, amma elə bəstəkarlar var ki, pulunu aldı, qonorarını aldı. Get kimə istəyirsən ver, sonra hazır məhsul. Elə bəstəkarlar deyəndə ki, daha çox bəstəkar narazı qala bilər. Çünki aranjman prosesində iştirak eləmir və mən mahnının hər bir detalında iştirak edirəm. Məsələn, müğənni deyir ki, məsələn, mənim aranjman xoşuma gəlib.
Mən deyirəm ki, mənim xoşuma gəlmir. Hə. Avtomatik o dəyişir. Dəyişilməli. Orada olunan xırdalığlara qədər. Məsələn, mən mahnılarımı yazanda artıq onun xırdalığları hazırdır. Hətta çətinlik çəkir müğənni onu oxuyanda ki, məsələn, bu mən də deyirəm ki, sən özünkünü elə. Özünkünü də eləndə yad olur. Məcburdur mənkini etməyə. Çünki həm də peşəkar ifaçı olduğunuz üçün o xırdalıqlar, o dediyiniz kimi o da göylərdən gəlir. Ona görə də ola bilər elə ifaçılar var ki, o Sputnik tam dalğanı tuta bilir. Sualı cavabı tam qane elədi səni. Bəli. Aydındır. Təşəkkürlər ilk suala görə.